Qobustanda yerləşən Diri Baba türbəsini ziyarət edən əməkdaşlarımız Leyla və İlhamın maraqlı reportajı var, izləyək. Səkkiz gizli mağaranın əhatəsində, qayaların içərisində yerləşən bu mistik abidə haqqında çoxsaylı rəvayətlər səslənir. Yerli sakinlər, eləcə də ölkə əhalisi bu yeri Diri Baba türbəsi kimi tanıyır. Turistlər və səyyahlar üçünsə 6 əsr əvvələ dayanan bu abidə 100 illərdir araşdırma mövzusudur. Elə xarici səyyahların çəkdikləri köynə rəsimlərdən məlum olur ki, əvvəllər türbə indiki kimi heç də qayalığın yuxarı hissəsində deyil, ətəyində yerləşirmiş. Türbənin qarşısı sonralar torpaq sürüşməsi və yağış suları nəticəsində xeyli dərinləşib. Abidədə ən son 1956-cı ildə təmir bərpa işləri aparılıb. Ötən əsrin 70-ci illərində isə güclü sel nəticəsində türbəyə qalxan yol tamamilə dağıdılıb. Bundan sonra baxımsız qalan abidənin üzərinə müxtəlif cızıqlar, rəqəmlər və sözlər yazıldığından tarixi izləri müəyyən qədər silinib. 2018-ci ilin fevralında isə naməlum şəxslər Diri Baba türbəsində yanğın törədib. Diri Baba türbəsi 1402-ci ildə inşa olunub. Keçmiş Sovet dövründə burada bir sıra restorasiya işləri aparılsa da, amma indi turizm potensialının artırılması məqsədi ilə bir sıra əsaslı yenidən qurma işləri aparılır. Bu yenidən qurmalara inzibati binanın tikintisi, söhbətgah, qurbangah və eyni zamanda pilləkanların hazırlanması daxildir. Abidənin görünüşü, günbəzli salonu, üzərindəki işləmələr ilk baxışda Şirvanşahlar saray kompleksini xatırladır. Bu da bəs deyil. Türbə Şirvanşah 1. İbrahimin göstərişi ilə inşa edilib. Birinci mərtəbədə hündürlüyü 7 metrə yaxın olan kiçik hücrə yerləşir. Ziyarətçilər burada ibadət və istirahət edə bilir. O ki, qaldı türbənin adının etimologiyasına, bu barədə yerli cəmaat arasında müxtəlif rəvayətlər gəzir. Deyilənə görə türbənin adı onun içərisində, daha dəqiq desək, ikinci mərtəbəsində dəfn edildiyi ehtimal edilən din xadimi ilə bağlıdır. İki mərtəbədən ibarət olan Diri Baba türbəsinin maraqlı bir tarixçəsi var. Belə ki, Türk səyyah Övliya Çələbi bura gəldiyi zaman səyyahnamə əsərində qeyd edirdi ki, bu içəri otaqda Diri Baba adlanan şəxs burada bu otaqda ibadət etdiyi zaman dünyasını dəyişib. Belə onun şagirdləri də bir neçə il müddətində onu dəfn etməyib. Ehtimal olunur ki, bu məzar da ona məxsusdur. Elə o zamandan bəri də bu türbə məhz Diri Baba adlanır. Ümumiyyətlə, tədqiqatçılar türbə haqqında ilk yazılı məlumata Əbdürrəşid Əlbakovinin Abidələrin Xülasəsi və Qüdrətli Hökümdarın Möcüzələri əsərində rast gəlindiyini bildirirlər. Bakovi həmin əsərində Şirvandan bəhs edərkən bu yeri nişanə verərək, mağarada oturmuş vəziyyətdə bir kişi cəsədinin olduğunu qeyd edib. Türbənin ətrafındakı gizli mağaralar haqqında da bir çox fərziyyələr irəli sürülür. Ehtimal edilir ki, mağaralar arasında gizli keçidlər olub. Sonralar bu keçidlər uçqunlar nəticəsində bağlanıb. Hətta bugün 8 mağaradan yalnız ikisinə müəyyən qədər girmək mümkündür. Mağaralar sufilərin xəlvəti qolu üçün tərki dünya olduqları zaman dini ayinləri həyata keçirmək məqsədi ilə toplaşdıqları müqəddəs yer olub. Hazırda mağarada dolablara bənzəyən daş oymaların isə sufilərin qida azuqələri üçün saxlanç məqsədi daşıdığı ehtimal edilir. Abidənin yaxınlığındakı qədim qəbirstanlığa gəlincə, indiyə qədər sadəcə 40 qəbir tədqiq olunub. 15-16-cı əsrlərə aid edilən qəbirlərin üzərində olan qeydlərin yarısı silinib. Məzarların Nərimankənd ərazisində bir zamanlar yaşayan malakanlara aid olduğu da deyilir. Xülasə, bütün araşdırmalara nəzər saldıqca, müxtəlif fikirlərlə rastlaşsaq da, həqiqətin harda olduğunu bilmirik. Görünür, bu xəlvətlərin sirri də elə xəlvətə çəkilib.